Bakı metropolitenində oktyabr ayının 1-dən etibarən köhnə metro kartlarının istifadə müddəti bitir. Bununla yanaşı Bakı metropoliteninin bütün stansiyalarında da kart satışı, gediş haqqının yüklənməsi, həmçinin pul xırdalama fəaliyyəti göstərən xəzinələrin funksiyaları başa çatacaq. Artıq Bakı metrosundan istifadə edənlər pullarını metro stansiyalarında xırda pul vahidlərinə çevirə bilməyəcəklər. ANN TV xəbər verir ki, məsələ ilə əlaqədar Bakı metropoliteninin qapalı səhmdar cəmiyyətinin mətbuat katibi Nəsimi Paşayev bildirdi ki, yeni Bakı kart aparatları gətiriləndən sonra artıq metro stansiyalarında yerləşən xəzinələrin fəaliyyəti sıfıra bərabər olub. Oktyabr ayının 1-dən etibarən artıq köhnə metro kartlarından keçid tamamilə ləğv olunur. 1 oktyabr tarixindən etibarən Bakı metrosunun bütün stansiyalarından yalnız və yalnız Bakı kartla keçə biləcəklər sərnişinlərimiz. Onu qeyd edeyim ki, indiyə qədər köhnə metro kartlarının satışı, eyni zamanda gediş haqqının yüklənməsi, kartda yaranan hər bir problemi həll eləmək üçün, eyni zamanda pul xırdalanmaq üçün fəaliyyətdə olan kassalarımız artıq 1 oktyabrdan etibarən fəaliyyətini dayandırır. Çünki məlumdur ki, artıq Bakı kartlarının satışını, eyni zamanda Bakı kartlara gediş haqqını yükləmək üçün Bakı kartlarının aparatları var və bu funksiyaları onlar həyata keçirəcəklər. Ona görə də bütün sərnişinlərə xahiş edirik ki, metro stansiyalarına daxil olarkən özlərinə kartın alışı və eyni zamanda yükləcəklər gediş haqqına uyğun olaraq xırda pul tədarükü görsünlər. Metro stansiyalarında xəzinələrin ləğv olunması ilə əlaqədar paytaxt sakinlərinin də fikrini öyrəndik. Buranın işləməsi çox gözəl olacaq bizim üçün. Gəlib rahat buradan pul xırdalayıb gedəriz. Çünki burada rahat xırdalanmaq. Yəni başqa yerdə arada xırdalanmaq olar ki. Nasibət deyəndə ki, nə bilmiyorum. Yəni qırağda xırdalayıb gətirəcək də pul xırdalanmış. Kassaların bağlanmasının bir məncə önəmi yoxdur. Düzdür, pul xırdalamaq lazımdır. Amma yəni əvvəlcədən xırdalayıb da gətirmək olar, problem deyil. Yəni, ödəmək olar, problem deyirik. Kastalara bağlansa, yəqin ki, xırdalayıb gələrik. Əslində, burada yaxşıdır. Bax, indi mən bu saat elə bir momentdə gəlmişəm ki, burada məcburam pul xırdalayım, kastaya necə deyirlər, müraciət edir. Həm işləməyə sərfəlidir, həm də gələn müştərilər üçün. Mən belə düşünürəm. Gedirəm, kənarda başlayıram pul xırdalanmağa, ancaq tələsirəm metroya keçmək üçün. Burada hazırdır. Bu yaxşıdır. Burada ekonomiya eləyib, heç nə qazanmaq olmaz əslində. Müştərilərin mənafeyinə xidmət edən bir işdir. Bəsə o qabaq rahat idi bundan, çox rahat idi. İndi biraz çətinləşir. Bilmirsən, gəlirsən avtobusa minirsən, birdən görürsən xırda yoxdur. Dərcimirsən, nə bilim, oraya get, buraya get. Biraz çətinlik olar, amma bağlanırsa edəcək bir şey yoxdur. Baxaq da vəziyyət onu sonra göstərək, indi nə deyək? Xatırladaq ki, avqust ayının 8-dən etibarən Bakı metrosunda yeni Bakı kartların istifadəsinə başlanılıb.